Bismillah, əssəlamu aleykum və rahmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 11A. Bu dərsimizdə biz 12-ci vərdişimizi öyrənəcəyik. Yanlış örnəklərdən uzaq durmaq. İlk dərsimizdən bugünkü dərsimizin sonuna qədər biz sizinlə Quranda təxminən 12700 dəfə təkrarlanan 37 söz öyrənmiş olacaq. Biz sizinlə artıq Əuzu billahi minəşşeytanirracim, ihdina sıratal müstəqimi öyrəndik. İhdina bizi yönəlt, Əs-siratəl, yola, əl-müstəqim, doğru, siratəl-ləzinə ən'amtə aleyhim, siratəl yolu, əl-ləzinə o kəslərin ki, ən'amtə, sən neymət bəxş etmisən, aleyhim üzərlərinə. İndi isə biz, qayr-il-məqdubi aleyhim ilə davam edəcəyik. Qayr burada yox, deyil deməkdir. Məqdubi, sənin qəzəbini qazananlar, qəzəbə düşər olmuşlar deməkdir. Bunu necə yadda saxlayaq? Mədlum, yəni məzlum, zülm və təzyiqə məruz qalmış deməkdir. Bu şəkildə də məqlub, qəzəb qazanmış demək olur. Mədlum və məqlub, sadəcə bu nümunələri yadda saxlayın. Aleyhim iki kəlmədən, alə üzərinə və him onların kəlmələrindən ibarətdir. Qayr-il-məqlubi aleyhim qəzəbə düçar olmuşların yoluna deyil deməkdir. Və son hissə, vələd-dallin və deməkdir, lə yox deməkdir. Dallin yolunu azmışların deməkdir. Burada birinci qrup qəzəbə uğramışlar və ikinci qrup isə yolunu azmışlardır ki, onların yolu ilə getməmək istənir. Kitabımız əlimizdə olsa da, gəlin çalışaq ki, bu sonuncular arasında olmayaq. Çünki bizlər onu oxumağa səy göstərmirik çox vaxt. Allah Subhanahu wa Taala bizə səhv örnəklərdən uzaq durmağımızı tövsiyə edir. Bəs kimdir yanlış örnəklər? Məsələn, küfür, təkəbbür, itaətsizlik simvolu olan və zənginliyi, gücü ilə aldadan Firon. İbrahim Peyğəmbərin kör, təqibçi, müxtəlif bütlər düzəldən və pul üçün satan atası. Musa Peyğəmbərə itaət etməkdənsə, Firona itaəti üstün tutan Fironun amansız vəziri Haman. Haqqa tabi olmaqdansa, batili seçən zəngin, amansız və xəsis Qarun. Nuh və Lut Peyğəmbərlərin həyat yoldaşları. Onlar mükəmməl ərlərinin mühitindən faydalana bilmədilər. Və hal-hazırda o kəslər ki, Quran və hədis oxumadıqları üçün narahatlıq keçirmirlər, kör-şoranı ətrafda gördüklərinin arxasınca gedir və azırlar. Bəs belələrindən necə uzaq durmaq olar? Bu insanların həyatlarını oxumaq və onların sonları haqqında düşünməklə və pis dostlardan uzaq durmaqla. Fatiha surəsini səmimi qəlbdən yalvararaq oxuyun və xüsusilə də səcdədə Allaha daimi bağlılıq və qorunma üçün yalvarın. Bugünlük bu qədər. Növbəti dərsimizdə görüşənə dək və səlamu aleykum. Bismillah, əssəlamu aleykum və rahmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 11B. Bugünkü dərsimizdə biz ərəb dili qrammatikasına və 10 dialoqa baxacaq. İlk dərsimizdən bu dərsimizə qədər biz Quranda təxminən 14000 dəfə təkrarlanan 38 sözü əhatə etmişik. Ərəb dilində söz bu üçündən biri ola bilər. İsim, feil və hərfi cər. Yəni hissəciklər. İsim və feil olmayan sözlər hərfi cərdir, yəni söz önüdür. Məsələn, li və ya lə üçün deməkdir. Min, dandən, alə üstündə, ən, o, innə, həqiqətən və s. Gəlin ilk söz önüdən başlayaq. Li və ya lə üçün deməkdir. Buna ən gözəl nümunə əlhamdülilləh kəlməsidir. Bütün tərif və şükürlər Allah üçündür, Allahadır. Li və lə üçün demək olduğundan ləhu onun üçün, ləhum onlar üçün deməkdir. Ləhə isə qadın cinsində onun üçün deməkdir. Bu sözləri hərəkətlərlə tərcümə edə bilərsinizmi? Ləhu onun üçün, ləhum onlar üçün, ləhə onun üçün. İndi isə hərəkətlərlə təkrar edək. Ləhu, ləhum, ləhə. Ləhu, ləhum, ləhə. Diyaloqlara keçməzdən əvvəl gəlin yeni bir söz öyrənək. Ə. Bu, sual sözdür. Ə həzə, budurmu deməkdir. Fərz edək ki, biz dostumuzun kitabını tapmışıq və mən soruşacam. Bu, onun kitabıdır. Ə həzə ləhu? Və siz də cavab verəcəksiniz ki, nəam, həzə ləhu. İndi isə gəlin dediklərimizi genişləndirək. Ə həzə ləhum? Nəam, həzə ləhum. Ə həzə ləhə? Nəam, həzə ləhə. İndi isə suallara ərəbcə cavab verə bilərsinizmi? Əhəzə ləhu? Nəam, həzə ləhu. Əhəzə ləhum? Nəam, həzə ləhum. Əhəzə ləhə? Nəam, həzə ləhə.
Gəlin indi mən və sən əvəzlikləri üçün danışaq. Ləkə sənin üçün, li mənim üçün deməkdir. Ləkum sizin üçün, lənə bizim üçün deməkdir. Bu sözləri hərəkətlərlə tərcümə edək. Ləkə sənin üçün, li mənim üçün. Ləkum sizin üçün, lənə bizim üçün. İndi isə tərcüməsiz və hərəkətlərlə təkrar edək. Ləkə, li, ləkum, lənə. Gəlin indi eyni tipli dialoqlar quraq. Əhəzə ləkə, bu sənin üçündür. Nəam, həzə li. Əhəzə ləkum, bu sizin üçündür. Nəam, həzə lənə. Çox gözəl. Bu dərslik də bu qədər. Növbəti dərsdə görüşənə dək. Və səlamu aleykum. Bismillah, əssəlamu aleykum və rəhmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 12A. Bu dərsdə biz Əuzu Bəsmələ və Fatihə surəsini 12 vərdişimizlə təkrar edəcəyik. İlk dərsimizdən bugünkü dərsə qədər biz Quranda təxminən 14.000 dəfə təkrarlanan 38 sözü öyrənmişik. İndi isə gəlin təkrarımıza başlayaq. Əuzu billahi. Mən Allahda sığınacaq, qorunma axtarıram. Yəni Allaha sığınıram. Minəş şeytanir racim. Qovulmuş şeytandan. Bismillahi. Allahın adı ilə. Ər-Rəhmənir-Rəhim. Ən mərhəmətli və ən rəhimli olan. Əlhamdülillahi. Bütün tərif və şükürlər Allahadır. Rabbil-Aləmin. Aləmlərin Rəbbinə, hökmdarına. Ər-Rəhmənir-Rəhim. Ən mərhəmətli və ən rəhimli olan. Məliki yevmiddin. Haqq hesab gününün sahibi. İyyəkə nə'budu. Biz yalnız sənə ibadət edirik. Və iyyəkə nəstə'in. Və yalnız səndən yardım istəyirik. İhdinas siratal mustaqim. Bizi doğru yola yönəld. Siratal ləzinə. O kəslərin yoluna ki. Ən'əmtə aleyhim. Onların üzərinə nemətlər bəxş etmisən. Qayril məğdubi aleyhim. Üzərinə qəzəb yağdırdıqlarının deyil. Vələddallin. Və yolunu azmışların deyil. Gəlinin uğur qazanmaq üçün lazım olan 12 vərdişimizi təkrarlayaq. Əuzu billahi minəşşeytanirracim. İlk öncə təhlükəsizlik. Hər şeydən müdafiə olunmaq üçün Allaha doğru qaçın. Xüsusilə də ən pis düşmən olan şeytandan. Bismillah, hər bir işi Allahın adı ilə başla. Ər-Rəhmənir-Rəhim, Allahın haqqında pozitiv düşün. Əlhamdülillahi, Allaha minnətdar ol. Rabbil-Aləmin, Allahı qəlbinin dərinliyi ilə tərif et. Ər-Rəhmənir-Rəhim, Allahın rəhmətini qazanmaq istəyirsənsə, başqalarına qarşı rəhimli və qayğıkeş ol. Məliki yevmiddin, hər zaman sonunu ağlında tut. İyyəkə nə'budu, həyatının qayəsini tamamlamaq üçün yalnız Allaha ibadət et. Və iyyəkə nəstə'in, onun yardımını axtar. Yalnız Allah sənə yardım edə bilər. Və o özündən dəfələrlə yardım istəyənləri də sevər. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin dualarını öyrən. İhdinas siratal müstəqim. Hər işiniz üçün doğru bələdçi axtarın. Siratal ləzinə ənəmtə aleyhim. Yaxşı örnəklərdən istifadə edin. Qayril məqdubə aleyhim vələddallin. Pis örnəklərdən də uzaq durun. Bu dərslik bu qədər. Növbəti dərsdə görüşənə dək. Vəssəlamu aleykum. Bismillah, əssəlamu aleykum və rəhmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 12B. Bu dərsimizdə biz ərəb dili qrammatikasına davam edəcəyik. İlk dərsimizdən bugünə qədər biz Quranda təxminən 17.800 dəfə təkrarlanan 46 sözü öyrənmiş olacaq. Hər zaman olduğu kimi tipaydan istifadə etməyi də unutmayın. Eşit, gör, düşün, de, göstər, sev və birlikdə et. Bugünkü dərsimizdə biz Quranda demək olar ki 3200 dəfə təkrarlanan hu, hum, kə, ni, kum, nə ilə yanaşı işlənərək dandan mənasını verən min hərfi cərini öyrənəcəyik. Buna ən gözəl nümunə isə Əuzu billahi minəş şeytanir racimdir. Qovulmuş şeytandan Allaha sığınıram. Və beləcə minhu ondan deməkdir. Elə isə gəlin birlikdə tərcüməyə başlayaq. Minhu ondan, minhum onlardan, minkə səndən, minni məndən, minkum sizdən, minnə bizdən. Təkrar edək
Minhu ondan, minhum onlardan, minkə səndən, minni məndən, minkum sizdən, minnə bizdən. Çox gözəl. İndi isə bu sözlərin sadəcə ərəbcəsini təkrar edək. Minhu, minhum, minhu, minhum, minkə, minni, minkə, minni, minkum, minnə, minkum, minnə. Çox gözəl. İndi isə gəlin dialoqlara keçək. Əgər səndən bir məktub alsam, o halda belə soruşacam. Bu səndəndirmi? Sualı ərəbcə belə verəcək. Həl həzə minkə? Və siz də cavabında belə deyəcəksiniz. Nəam, həzə minni. Bəli, bu məndəndir. İndi isə bu sualların cavablarını öyrənək. Həl həzə minkə? Nəam, həzə minni. Digər şəxslər üçün isə belə olacaq. Həl həzə minkum? Nəam, həzə minnə. Həl həzə minhu? Nəam, həzə minhu. Sualda minkə verildikdə cavabda minni verilməlidir. Sualda minkum verildikdə isə cavabda minnə verilməlidir. Lakin minhu və minhum cavab verildikdə də dəyişmir. Ona görə də əgər mən həzə minhu soruşsam, siz necə cavab verəcəksiniz? Bəli, nəam həzə minhu. Həl həzə minhum? Nəam həzə minhum. Yeri gəlmişkən siz artıq Rabbuhu sözünün kişi cinsində onun Rəbbi və Rabbuhu sözünün qadın cinsində onun Rəbbi olduğunu da bilirsiniz. Minhu kişi cinsində, minhə isə qadın cinsində ondan deməkdir. Hələlik bu qədər. Növbəti dərsimizdə görüşənə dək. Və səlamu aleykum. Bismillah, əssəlamu aleykum və rəhmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 13A. Bu dərsimizdə biz azanın ilk 2 cümləsini öyrənəcəyik. Və dərsin sonunda biz Quranda təxminən 19 min dəfə təkrarlanmış 54 sözü bilmiş olacağıq. Beləcə gəlin azana başlayaq. Allahu Əkbər, Allahu Əkbər, Allah ən böyükdür, Allah ən böyükdür. Düşündüyümüz nə varsa, Allah onların hər birindən böyükdür. Allah Təala haqqında nə qədər çox bilsəniz, bir o qədər də çox anlayacaqsınız ki, Allah düşündüyünüzdən daha böyükdür. Və əgər mən namaza qalxmıramsa, azanı dinlədikdən sonra yuxuma davam edirəmsə və ya Allahın əmrlərinə əməl etmirəmsə, deməli mən onun böyüklüyünü praktiki həyatımda qəbul etmirəm. Bu halımızdan Allaha sığınırıq. Allah Azzə və Cəllə bizim azanda, iqamədə və namazda Allahu Əkbər deməyimizi istəyib. Niyə? Hörmət etməli olduğumuz, kömək umduğumuz, ümid etdiyimiz və qorxduğumuz varlıq yalnızca Allah olmalıdır. Allah haqqında nə qədər çox bilsək, bu sözü bir o qədər də çox ürəyimizin dərinliyindən deyəcəyik. Bu inan bizdə azadlıq, təvazökarlıq və güclü şəxsiyyət formalaşdıracaqdır. Əşhədu ən lə iləhə illəllah. Mən şahidlik edirəm ki, ilah yoxdur Allahdan başqa. Əşhədu, mən şahidlik edirəm. Ən, ki, lə iləhə, ilah yoxdur. İlah sözünün cəm halı əlihədir. İlləllah, Allahdan başqa. Bu nə deməkdir? Mənim evdə və ya çöldə, ofisdə, mağazada və s. yerlərdə qurduğum ünsiyyət və digər hərəkətlərim mənim Allahın yaradıcı, hər şeyin sahibi, mərhəmətli, bütün kainatın idarəçisi olduğuna inancımı göstərməlidir. Yəni, mən ona həyatımın bütün sahələrində itaət edirəm. Yalnız ondan kömək istəyirəm və onu hər şeydən çox sevirəm. İndi gəlin bu cümlələri mənaları ilə birlikdə deyək. Allahu Əkbər, Allah ən böyükdür. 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 Əşhədu, mən şahidlik edirəm. Ən, ki, lə iləhə, ilah yoxdur. İlləllah, Allahdan başqa. Əşhədu ən lə iləhə illəllah. Mən şahidlik edirəm ki, Allahdan başqa ilah yoxdur. Bu dərslik də bu qədər. Növbəti dərsimizdə görüşənə dək. Və səlamu aleykum. Bismillah, əssəlamu aleykum və rəhmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 13B. Bu dərsimizdə biz qrammatika öyrənəcəyik. İlk dərsimizdən etibarən bugünkü dərsimizə qədər Quranda təxminən 19350 dəfə təkrarlanan 55 sözü əhatə etmişik. Eşit, gör, düşün, de, göstər, sev və hər şey birlikdə et bacarıqlarını özündə birləşdirən tipi aydan istifadə etməyi unutmayın. Bugünkü dərsimizdə biz an sözünüsünü öyrənəcəyik. Bu sözünü Quranda təxminən 400 dəfə təkrarlanır. An hərfi cəri dandən deməkdir. Ancaq bu, min hərfi cəri ilə qarışdırılmamalıdır. Beləliklə, an sözünüsü hu, hum, kə, i, kum, nə və hə ilə birlikdə işlənir.
Məsələn, buna ən yaxşı nümunə radiyallahu anhu, Allah ondan razı olsun ifadəsidir. An sözünüsünün başqa mənaları da vardır. Lakin hazırda biz yalnız birini öyrənməkdəyik. An dandan kimi tərcümə ediləcək. Beləliklə anhu ondan deməkdir. Gəlin birlikdə tərcümə edək. Anhu ondan, anhum onlardan, anka səndən, anni məndən, ankum sizdən, anna bizdən. Bir daha söyləyək. Anhu ondan, anhum onlardan, anka səndən, anni məndən, ankum sizdən, anna bizdən. Çox gözəl. Gəlin indi də danışıq ərəbcəsinə baxaq. Radiyə az öncə dediyimiz kimi məmnun, razı deməkdir. Radin razı qalınmış kimsə deməkdir. Gəlin bu sözlərə nümunədə baxaq. Məsələn, Zeydin öz dostları ilə bir problemi olmuşdu. Amma o məsələ indi həll olunub və indi Zeyd hər kəsdən razıdır. İndi sual verək, Zeyd ondan razıdırmı? Cavab olaraq deyəcəyik ki, bəli, Zeyd ondan razıdır. İndi gəlin bunu ərəbcə deyək. Həl Zeyd radin anhu? Nəam, Zeyd radin anhu. Həl Zeyd radin anhum? Nəam, Zeyd radin anhum. Həl Zeyd radin ankə? Nəam, Zeyd radin anni. Sualdakı ankə cavabda anni ilə əvəzlənir. Həl Zeyd radin ankum? Nəam, Zeyd radin annə. Burada isə ankum annə ilə əvəzlənir. Çox gözəl. Biz artıq öyrənmişik ki, Rabbuhu onun Rəbbi, Rabbuha isə qadın cinsində onun Rəbbi deməkdir. Minhu ondan, minhə ondan deməkdir. Anhu onunla, ondan, anhə isə qadın cinsində onunla və ondan deməkdir. Bir daha qeyd edək ki, an hərfi cəri tam olaraq Azərbaycan dilindəki çıxışlı hal şəkilçisi deyildir. Bu səbəbdən də min hərfi cəri ilə qarışdırılmamalıdır. Bu dərslik də bu qədər. Növbəti dərsdə görüşənə dək. Və səlamu aleykum. Bismillah, əssəlamu aleykum və rəhmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 14A. Bu dərsimizdə azanı öyrənməyə davam edəcək. Bu dərsin sonunda Quranda təxminən 19450 dəfə təkrarlanmış 57 söz öyrənmiş olacaq. Əşhədu ənnə Muhammədən Rasulullah sallallahu aleyhi və səlləm. Əşhədu, mən şahidlik edirəm deməkdir. Əşhədu, mən şahidlik edirəm. Ənnə, ki, yadda saxlayın ki, ən və ənnə hər ikisi ki deməkdir. Əşhədu ən lə iləhə illallah, əşhədu ənnə Muhammədən Rasulullah. Ən və ənnə birlikdə Quranda təxminən 900 dəfə təkrarlanırlar. Və bu nümunələrlə də ən və ənnəni yadda saxlaya bilərsiniz. Əşhədu ənnə, mən şahidlik edirəm ki, Muhammədən, yəni Muhammed sallallahu aleyhi və səlləm, yeri gəlmişkən vurğulayaq ki, Muhammed adı ən çox övülən, ən çox təriflənən deməkdir. Və bu günə qədər də Muhammed sallallahu aleyhi və səlləm bütün bəşəriyyətin ən üstün şəxsiyyətidir. Gördüyünüz kimi hətta onun adında belə böyük məna vardır. Rasulullah Allahın elçisi deməkdir. Rasul təkdə, rusul cəmdədir. Mən şəhadət edirəm ki, Muhammed sallallahu aleyhi və səlləm Allahın elçisidir. Bu o deməkdir ki, mənim evdə və ya çöldə, iş yerində, mağazada, universitetdə və digər yerlərdə etdiyim söhbətim və hərəkətlərim göstərməlidir ki, mən onun öyrətdiklərini heç bir tərəddüd etmədən qəbul edirəm. Mən Quran və hədisi doğru və yanlışın kriteriyaları kimi qəbul edirəm. Ona itaat etmək üçün mənə heç bir sübut lazım deyil. Mənim sevdiklərim və sevmədiklərim onun söylədikləri çərçivəsindədir və mən onu hər kəsdən daha çox sevirəm. Bütün bunları sevgi və qətiyyətlə deyə bilmək üçün biz Muhammed Peyğəmbər sallallahu aleyhi və səlləmin siyərini, yəni həyatını oxumalıyıq. Onun haqqında nə qədər çox oxusaz, inşallah onu daha da çox sevəcəksiniz və onun Allahın elçisi olması qəlbinizə daha möhkəm yerləşəcək. Və daha sonra biz onu mümkün qədər çox izləməyə çalışmalıyıq. Lə iləhə illallah Muhammədən Rasulullah demək əvəzinə biz cümlələrimizə əşhədu ən və ya əşhədu ənnə ilə başlayırıq. Niyə? Çünki Allah bizi orta ümmət olaraq yaratmışdır. Ona görə də biz insanlar üzərində şahidlərik. Bu, İslamı sözlərimiz və hərəkətlərimizlə insanlara çatdırmağımızdır və bu, hər gün üçün davamlı xatırlatmadır ki, missiyamızı unutmayaq. Ən doğrusunu isə Allah bilir. Allah bu missiyamızı tam yerinə yetirməyi bizə nəsib etsin. Gəlin öyrəndiyimizi bircə praktik edək. Əşhədu, mən şahidlik edirəm.
Əşhədu, mən şahidlik edirəm. Ənnə ki, Muhammədən, Muhammed sallallahu aleyhi ve sellem. Muhammedan Muhammed sallallahu aleyhi ve sellem. Resulullah Allah'ın elçisidir. Resulullah Allah'ın elçisidir. Eşhedü enne Muhammedan Resulullah. Ben şahitliği ederim ki Muhammed sallallahu aleyhi ve sellem Allah'ın elçisidir. Bu derslik de bu kadar. 14 bey dersinde görüşene dek ve selamu aleykum. Bismillah, əssəlamu aleykum və rahmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 14b. Bugünkü dərsimizdə biz qrammatikaya davam edəcəyik. Və bu dərsimizin sonunda biz Quranda təxminən 19950 dəfə təkrarlanan 58 sözü bilmiş olacağıq. Eşit, gör, düşün, de, göstər, sev və hər şeyi birlikdə et bacarıqlarını özündə birləşdirən tipi aydan istifadə etməyi unutmayın. Bugünkü dərsimizdə bir söz önüsünü və onunla yanaşı əvəzlikləri öyrənəcəyik. Bu söz önü Quranda təxminən 500 dəfə təkrarlanır. Bi, ilə və bəzən də dadə mənasını verir. Buna ən yaxşı nümunə Bismillah kəlməsidir. Allahın adı ilə. Və beləcə bihi, onunla, bihim, onlarla deməkdir. Qeyd edək ki, bihu və bihum demək əvəzinə, ərəblər bunu sadələşdirərək bihi və bihum şəklində işlətmişdirlər. Digər əvəzliklər isə olduğu kimi deyilir. Bikə, bi, bikum, binə və s. İndi isə bu sözləri hərəkətlərlə tərcümə edək. Bihi onunla, bihim onlarla, bikə səninlə, bi mənimlə, bikum sizinlə, binə bizimlə. Bir daha deyək. Bihi onunla, bihim onlarla, bikə səninlə, bi mənimlə, Bikum sizinlə, binə bizimlə. İndi isə danışığa keçək. Ancaq yadda saxlayın ki, işlənmə yerindən asılı olaraq sözünlərinin müxtəlif mənaları da ola bilir. Məsələn, Allah bizim hər birimizə qarşı mərhəmətlidir. Kiməsə mərhəmətli olmaq ərəbcədə rahimun bi deməkdir. Burada bi tərəf bildirir, yəni aa şəkilçisi deməkdir. Beləliklə mən soruşuram, Allah ona qarşı mərhəmətlidirmi? Həl Allahu rahimun bihi? Nəam, Allahu rahimun bihi. Eyni şəkildə də, həl Allahu rahimun bihim? Nəam, Allahu rahimun bihim. Həl Allahu rahimun bikə? Nəam, Allahu rahimun bi. Allah sənə qarşı mərhəmətlidirmi? Bəli, Allah mənə qarşı mərhəmətlidir. Həl Allahu rahimun bikum? Nəam, Allahu rahimun binə. Beləliklə, biz artıq öyrəndik ki, Rabbihi onun Rəbbi, Rabbuhə isə qadın cinsində onun Rəbbi deməkdir. Bihi onunla və bihə qadın cinsində onunla deməkdir. Bu dərslik də bu qədər. Növbəti dərsdə görüşənə dək. Və səlamu aleykum. Bismillah, əssəlamu aleykum və rəhmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 15A. Bugünkü dərsimizdə biz sizinlə azanın son hissəsini öyrənəcəyik. Və bu dərsin sonunda Quranda təxminən 20400 dəfə təkrarlanan 62 sözü bilmiş olacaq. Həyyə aləssaləh. Namaza gəlin. Həyyə gəl deməkdir. Həyyə alə iki kəlmədən ibarətdir. Kiməsə və ya nəyəsə gəl mənasını verir. Saləh isə namaz deməkdir. Söz önləri birləşdiyi sözdən asılı olaraq fərqli mənalar ifadə edə bilir. Ona görə də alə söz önüsü burada üzərinə mənasını vermədi. Həyyə aləssaləh namaza gəlin deməkdir. Saləh sözünün cəmi isə saləvətdir. Həyyə aləlfələh qurtuluşa, rifaha gəlin deməkdir. Fələh uğur və ya rifah, fərahlıq, qurtuluş deməkdir. Bu o deməkdir ki, siz namaza gəldikdə gündəlik işlərinizdə rifah əldə edəcəksiniz. Müqəddəratınız gözəlləşəcək və siz gerçək ağıl və qəlb əldə edəcəksiniz. Quran dinləyərkən müdrikliyiniz və anlamanız artacaq. Sizin bədəniniz də həmçinin fayda əldə edəcək. Xüsusən də əgər siz fəcr, yəni sübh namazına doğru zamanda qalxarsınızsa, bundan başqa sizin sosial münasibətləriniz də güclənəcək. İşə vaxtında çatmağınız vərdişə çevriləcək. Və ən əsası da, inşallah siz əbədi olanı, cənnəti qazanacaqsınız. Əgər bir şəxs əlində etdiyi işin namazdan daha faydalı olduğunu düşünərək namaza vaxtında gəlmirsə, bu insan getmək istədiyi yerin əksinə doğru qaçan birinə bənzəyir. Azanın sonunda isə biz yenə Allahu Əkbər,
Allahu Əkbər, La ilahə illallah deyirik. Müsəlman şəxs bu çağırışla Allahın böyüklüyünü qəbul edərək namaza gəlməlidir. Əgər biz namaza gəlməliksə, Allahın bizə onsuz da ehtiyacı yoxdur. Ehtiyacı olan bizlərik. Əgər biz namaza gəlməliksə, deməli sitayiş etdiyimiz ilah bir başqasıdır, bəlkə də arzu istəklərimizdir. Ona görə də vurğulamalıyıq ki, La ilahə illallah, əsl, tək ilah yalnız Allahdır. Əbu Davud nəql edir ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm belə demişdir. Kimin son kəlməsi La ilahə illallah olarsa, cənnətə daxil olar. Buna görə də bizlər, bizə ölüm anında bu sözləri deməyi nəsib etməsi üçün daim Allaha dua etməliyik, istəməliyik. Çünki bu çox önəmlidir. Hətta müsəlman ərəb ölkələrindən birində işləyən həkim demişdir ki, gözləri qarşısında ölən 10 nəfərdən yalnız biri şəhadət gətirə bilir. O deyir ki, bir qəzada ölüm ayağında olan bir qıza şəhadət gətirilməsi deyilirdi. O isə cavab vermirdi. Bir müddət sonra uca səslə şəhadəti oxumağa başladı və sonra dünyasını dəyişdi. Odur ki, gəlin Allaha gözəl sonluq üçün dua edək. İndi isə gəlin birlikdə sözləri praktik edək. Heyyə alə, gəlin. Əs-saləh, namaz. Heyyə aləs-saləh, namaza gəlin. Heyyə alə, gəlin. Əl-fələh, fərahlığa, qurtuluşa, rifaha. Heyyə aləl-fələh, qurtuluşa gəlin. Allahu Əkbər, Allahu Əkbər. Allah ən böyükdür. La ilahə illallah. Allahdan başqa ilah yoxdur. Bu dərslik də bu qədər. 15B dərsində görüşənə dək. Və səlamu aleykum. Bismillah, əssəlamu aleykum və rəhmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 15B. Bugünkü dərsimizdə biz qrammatikaya davam edəcəyik. Və bu dərsimizin sonunda biz Quranda təxminən 22.250 dəfə təkrarlanan 64 sözü bilmiş olacaq. Eşit, gör, düşün, de, göstər, sev və hər şey birlikdə et bacarıqlarını özündə birləşdirən tipi aydan istifadə etməyi də unutmayın. Bugün içində və dadə mənasını verən və Quranda təxminən 1700 dəfə təkrarlanan fi sözünüsünü şəxs əvəzlikləri ilə birlikdə öyrənəcəyik. Fi dadə mənasını verir. Nümunə üçün fi səbilillah sözünü götürək, Allah yolunda. Bu mənada da fihi onda demək olur. Gəlin əvəzlikləri birlikdə tərcümə edək. Fihi onda, fihim onlarda, fikə səndə, fiyyə məndə, fi və yə birləşdikdə fiyyə oxunacaq. Fikum sizdə, finə bizdə. Bir daha təkrarlayaq. Fihi onda, fihim onlarda, fikə səndə, fiyyə məndə, fikum sizdə, finə bizdə. İndi isə danışığa keçək. Amma ilk öncə gəlin yeni sözləri öyrənək. Xayr, yaxşılıq, xeyir, fayda deməkdir. Bizim hər birimizdə xeyir vardır. Nümunəni də bunun üzərində quracaq. Onda xeyir varmı? Həl fihi xayr? Nəam fihi xayr. Bəli, onda xeyir vardır deyəcək. İndi bu suallara cavab verək. Həl fihi xayr? Nəam fihi xayr. Həl fihim xayr? Nəam fihim xayr. Həl fikə xayr? Nəam fiyyə xayr. Burada fikə fiyyə ilə əvəzlənir. Həl fikum xayr? Nəam finə xayr. Burada da fikum finə ilə əvəzlənir. Digər sözümüz isə dəm və ya dimədir. Və bu söz qan deməkdir. Beləliklə, əgər mən soruşsam ki, həl fikə dəm, siz cavab verəcəksiniz ki, nəam fiyyə dəm, bəli, məndə qan var. Bu günə qədər biz dərslərimizdə 5 sözünü öyrənmişik. Lə və ya li üçün aə deməkdir. Məsələn, əlhamdülillah, bütün təriflər Allahadır. Min dandən deməkdir. Məsələn, əuzu billahi minəş şeytan. Mən şeytandan Allaha sığınıram. An dandən deməkdir. Məsələn, radiyallahu anhu. Allah ondan razı olsun. Bi ilə və ya dadə deməkdir. Məsələn, bismillah. Allahın adında, Allahın adı ilə. Fi içində dadə deməkdir. Məsələn, fi səbilillah. Allahın yolunda. Bu dərslik də bu qədər. Vəssəlamu aleykum. Bismillah, əssəlamu aleykum və rəhmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 16A. Bugünkü dərsimizdə biz dəstəmazdan sonra oxunan duanı öyrənəcəyik. Və
Və bu dərsimizin sonunda Quranda təxminən 22250 dəfə təkrarlanan 64 sözü bilmiş olacaq. Qeyd edək ki, dəstəmazdan əvvəl bismillah deməyimiz lazımdır. Və dəstəmazın sonunda da Rasulullah sallallahu aleyhi və səlləm belə demişdir: hər kim ki dəstəmazı diqqətlə yerinə yetirərsə və sonda da bu duanı edərsə, cənnətin 8 qapısı onun üzünə açılar. O kəs də istədiyi qapıdan cənnətə daxil ola bilər. Əşhədu, mən şahidlik edirəm. Ən, ki, lə iləhə, ilah yoxdur. İlləllah, Allahdan başqa. Vahdəhu, o təkdir. Vahid, əhəd, təvhid sözləri də eyni kökdəndir. Vahdəhu, o təkdir deməkdir. Lə şərikə, heç bir şəriki yoxdur. Ləhu, ona. Şərik, şurakə, şirk, müşrik sözləri də eyni kökdəndir. Lə şərikə ləhu, onun heç bir şəriki yoxdur. Vahdəhu, lə şərikə ləhu. Bununla biz Allahın təkliyini qəbul edirik və onu hər hansı bir ortaqlıqdan, şərikdən uzaq tuturuq. Əks halda bunun kəffarəsi yoxdur, çünki Allah Təala əsla şirki bağışlamayacaqdır. Ona görə də şirkin təhlükəsini həmişə ağlınızda tutun. Bu başlanğıc hissədə biz Allaha olan imanımızı göstərmiş oluruq. Bu da həyatdakı uğurlarımızla bağlıdır. Belə ki, Allaha inam bizə minnətdarlıq hissi, müsbət rəftar, özünə çox güclü inam hissi, səbr, dözümlülük, Allaha güvən hissi verir. İnamımız nə qədər çoxdursa, bu hisslərimiz də bir o qədər güclüdür. Ona görə də imanımızı gücləndirmək üçün Quran, təfsir, hədis və siyər, yəni Peyğəmbərimizin həyatını oxumağa davam etmək lazımdır. Sallallahu aleyhi və səlləm. Və unutmayın, insanlar, bölgələr, dillər, bir sözlə hər bir şey Allahın mülküdür və hər birimiz Allahın mülkünə hörmət bəsləməliyik. Biz həmçinin özümüzə qarşı da yüksək dərəcədə hörmət hissinə sahib olmalıyıq. Çünki bütün gücün tək sahibi Allah Subhanahu və Taaladır. Allahdan başqa heç kim bizə fayda və ya ziyan verə bilməz. Bizim həyata ehtiyaclarımızı qarşılaya bilməz, bizə həyat və ya ölüm verə bilməz. Heç kim bizim üzərimizə səlahiyyət sahibi ola bilməz və bizə təsir edə bilməz. Bunları edə bilən yalnız Allah Təaladır. Biz təvəzzökar və itayətkar olmalıyıq. Çünki lə həvlə və lə quvvətə illə billəh. Bütün güc və qüvvət yalnız Allaha aiddir. Biz heç vaxt lovğa, incidici və təkəbbürlü olmamalıyıq. Biz ibadətkar olmalıyıq. Ruhun təmizlənməsi və doğru rəftarın qurulması hallarından başqa uğur və qurtuluşun mənası yoxdur. Və heç vaxt ümidinizi itirməyin. Biz həmişə Allah haqqında yaxşı zəndə olmalıyıq ki, Allah həmişə bizim üçün ən yaxşısını edəndir. Yalnız iman gətirməyənlər Allahdan ümidini üzərlər. Statistik göstəricilərə görə də ümidini üzüb intihar edənlər müsəlmanların toplu yaşadığı ölkələrdə daha azdır. Cəsur olun, həyat və ölüm yalnız Allahın əlindədir. Heç bir xəstəlik və heç bir plan Allahın izni olmadan sizə ziyan verə bilməz və hər şeydən məmnun qalın. Çünki zənginlik, güc, şərəf, adsan və səlahiyyət yalnız Allahın əlindədir. Allah bunları istədiyi kəslərə verir və biz heç vaxt bu şeylərə sahib olanlara paxıllıq etməməliyik. Sadəcə Allahdan istəyin və əlinizdən gələn səyi göstərin. Bu dərslik də bu qədər. Növbəti dərslər üçün kanalımıza abunə olmağı unutmayın. Vəssəlamu aleykum. Bismillah, əssəlamu aleykum və rəhmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 16b. Bugünkü dərsimizdə biz qrammatika və alə sözünüsünü öyrənəcəyik. Və dərsimizin sonunda biz Quranda təxminən 23650 dəfə təkrarlanan 66 sözü bilmiş olacaq. Eşit, gör, düşün, de, göstər, sev və hər şey birlikdə et bacarıqlarını özündə birləşdirən tipiyaydan istifadə etməyi unutmayın. Bugünkü dərsimizdə biz üzərinə mənasını verən alə sözünüsünü şəxs əvəzlikləri olan hi, him, kə, yi, kum, nə, hə ilə birlikdə öyrənəcəyik. Və bu sözünü Quranda təxminən 1400 dəfə təkrarlanır. Dediyimiz kimi alə sözünüsü üzərinə deməkdir. Nümunə üçün əssəlamu aleykumu götürək. Bütün salamatlıq üzərinizə olsun. Beləliklə, alə üzərinə deməkdir. Bu halda aleyhi onun üzərinə deməkdir. Gəlin birlikdə tərcümə edək. Aleyhi onun üzərinə. Aleyhim onların üzərinə. Aleykə sənin üzərinə. Aleyyə mənim üzərimə. Aleykum sizin üzərinizə. Aleynə bizim üzərimizə. Bir daha təkrarlayaq. Aleyhi onun üzərinə, aleyhim onların üzərinə, aleykə sənin üzərinə, aleyyə mənim üzərimə, aleykum sizin üzərinizə
Aleynə bizim üzərimizə. Çox gözəl. İndi isə iki yeni söz öyrəndikdən sonra danışıq ərəbcəsinə keçəcəyik. Dəyin borc deməkdir. Mə isə yox deməkdir. Mənin digər mənası nə sual sözüdür. Amma bu dərsimizdə biz onun yox mənasından istifadə edəcəyik. Mə yox deməkdir. Allah Teala bizi borclardan qorusun. Gəlin deyək ki, heç birimizin borcu yoxdur. İndi mən soruşuram, onun üzərində borcu varmı? Cavab olaraq deyirsiniz ki, xeyr, onun borcu yoxdur. Ərəbcəsi isə lə mə aleyhi deyin olacaq. Qısaca olaraq isə biz bunu mə aleyhi deyin də deyə bilərik. İndi isə ərəbcə sual cavabı praktik edək. Həl aleyhi deyin, mə aleyhi deyin. Həl aleyhim deyin, mə aleyhim deyin. Həl aleykə deyin, mə aleyyə deyin. Həl aleykum deyin, mə aleynə deyin. Çox gözəl. Eyni zamanda gəlin xatırlayaq ki, Rabbihi onun Rəbbi deməkdir. Həmçinin Rabbuhu da kişi cinsində onun Rəbbi deməkdir. Çünki Rabbihu onun Rəbbi deməkdir. Lakin bunu sadələşdirib Rabbihi deyirik. Beləliklə Rabbihi onun Rəbbi, Rabbihə qadın cinsində onun Rəbbi deməkdir. Bihi onda, bihə onda, fihi onda, fihə onda, aleyhi onun üzərinə, aleyhə onun üzərinə deməkdir. Beləliklə bizdən soruşulsa ki, həl aleyhə deyin, siz deyəcəksiniz ki, mə aleyhə deyin. Bu dərslik bu qədər. Növbəti dərslərdə görüşənə dək və səlamu aleykum. Bismillah, əssəlamu aleykum və rəhmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 17A. 3 dəqiqəlik bu dərsimizdə biz dəstəmaz duasının son hissəsini öyrənməyə çalışacağıq. Bu dərsin sonunda biz Quranda təxminən 23.800 dəfə təkrarlanan 68 sözü bilmiş olacaq. Beləliklə ikinci hissə Və əşhədu, mən şahidlik edirəm, ənnə ki, Muhammədən, Muhammed sallallahu aleyhi və səlləm, abduhu, onun quludur. Abduhudakı hu, onun deməkdir. Abduhu, onun qulu deməkdir. Abdullah isə Allahın qulu deməkdir. Və rasuluhu, və onun elçisidir. Rasul elçi, rasuluhu onun elçisi deməkdir. Rasul sözünün cəmi isə rusuldur. Biz əşhədu ənnə Muhammədən Rasulullah haqqında danışmışdıq. Bu zikirdə isə abduhu və rasuluhu əlavə edilib. Niyə? Çünki tarix boyu bütün tayfalar onlara göndərilmiş elçilərə qarşı çıxmış, lakin onların ölümlərindən sonra həmin elçiləri tərifləmiş və Allahın bir hissəsi olduğunu iddia etmişlər. Ona görə də Allah Rasulu sallallahu aleyhi və səlləm bu ifadəni bizə öyrədərək şirkdən uzaq durmağımızı istəmişdir. Muhammed sallallahu aleyhi və səlləm Allahın qulu və elçisidir və o ən yaxşı quldur. O qullar üçün ən yaxşı nümunədir və elə buna görə də biz onun yolunu təqib edirik. Əvvəlki ümmətlər, məsələn, xristiyanlar İsa aleyhissalamı Allahın oğlu elan etməklə onu Allah səviyyəsinə qaldırdılar. Ona görə də biz şirkdən uzaq durmaq üçün zikir və dualarımızda bu sözləri istifadə edirik. Allahümme cəlni minət təvvəbin, ey Allahım, məni et arasından tövbə edənlərin. Allahümme, ey Allahım, icəl etmək, ni, məni deməkdir. Bu iki söz birləşdikdə isə Allahümme cəlni, Allahım məni et, min arasından deməkdir. Təvvəb, burada təəbə dönmək deməkdir. Təib dönən adam, təvvab dəfələrlə dönən deməkdir. Və Allah da təvvabdır. O hər zaman bizim tövbələrimizi qəbul edəndir. Və biz də həmçinin təvvab olmalıyıq və hər zaman tövbələrimizlə Allaha tərəf dönməliyik. Beləliklə təvvab tövbə edən deməkdir. Bu sözün cəmi isə təvvabun və ya təvvabindir. Tövbə edənlər. Biz insanlar dəfələrlə səhvlər edirik. Edilməsi qadağan olan şeyləri edirik, edilməsi lazım olan çox şey isə etmirik və ya ediriksə də olduğu kimi etmirik. Bütün bu səbəblərə görə də biz dəfələrlə tövbə etməliyik. وَجَعَلْنِي مِنَ الْمُتَتَحِّرِينَ وَجَعَلْنِي وَمَنِي اِتْ Min arasından əl-mütətəxhirin özlərini təmizləyənlərin. Mütətəxhir özünü təmizləyən deməkdir. Bu sözün cəmi isə mütətəxhirun və ya mütətəxhirindir. وَجَعَلْنِي مِنَ الْمُتَتَحِّرِينَ Məni özünü təmizləyənlər arasında et deməkdir. Özünü təmizləmək, yəni təmizləyə biləcəyi hər növ şeyi, imanlarını, düşüncələrini, geyimlərini, yerlərini təmizləməkdir. Bismillah, əssəlamu aleykum və rəhmətullah.
Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 17B. Bu dərsimizdə biz qrammatika öyrənəcəyik və dərsin sonunda Quranda təxminən 24600 dəfə təkrarlanan 71 sözü öyrənmiş olacaq. Dərs müddətində ümumi qarşılıqlı fiziki əlaqə adlandırdığımız tipi aydan da istifadə etməyi unutmayın. Bu dərsimizdə biz sizinlə Quranda 750 dəfə təkrarlanan ilə söz önüsünü öyrənəcəyik. İlə, a, ə, ya, yə bir şeyə doğru ona tərəf mənasını verir. Biz iləni əvəzliklərlə birgə işlədəcəyik. Buna ən yaxşı nümunə kimi isə İnnə lillahi və innə ileyhi raciun ayəsini göstərə bilərik. Biz Allahdan gəlmişik və ona geri dönəcəyik. Burada ileyhi ona, raciun kim ki dönür deməkdir. Gəlin indi birlikdə tərcümə edək. İleyhi ona, ileyhim onlara, ileykə sənə, ileyyə mənə, ileykum sizə, ileyyə bizə. Bir daha təkrarlayaq. İleyhi ona, ileyhim onlara, ileykə sənə, ileyyə mənə, ileykum sizə, ileyyə bizə. Çox gözəl. İndi isə yalnız ərəbcə təkrarlayaq. İleyhi, ileyhim, ileykə, ileyyə, ileykum, ileynə. Danışıq ərəbcəsinə keçmədən öncə gəlin yeni sözlər öyrənək. Raca'a sözü o döndü, qayıtdı deməkdir. İndi isə sualımız belədir. Həl raca'a Zeyd ileyhi, Zeyd ona qayıtdı mı? Cavab. Nəam, raca'a Zeyd ileyhi. Bəli, Zeyd ona qayıtdı. İndi digər əvəzlikləri cümlədə işlədək. Həl raca'a Zeyd ileyhi, nəam, raca'a Zeyd ileyhi. Həl raca'a Zeyd ileyhim, nəam, raca'a Zeyd ileyhim. Həl raca'a Zeyd ileykə, nəam, raca'a Zeyd ileyyə. Zeyd mənə döndü. Həl raca'a Zeyd ileykum, nəam, raca'a Zeyd ileynə. Zeyd bizə döndü. Biz öyrənmişik ki, Rabbihi onun Rəbbi və Rabbihə onun Rəbbi. Bihi onda, bihə onda, fihi onda, fihə onda. Aleyhi onun üzərinə, aleyhə onun üzərinə. İleyhi ona, ileyhə ona deməkdir. Bu dərslik də bu qədər. Bismillah, əssəlamu aleykum və rəhmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 18A. 3 dəqiqəlik dərsimizdə biz sizinlə rükû zikrini öyrənəcəyik. Və bu dərsimizdə biz Quranda təxminən 24500 dəfə təkrarlanan 72 sözü bilmiş olacaq. Biz rükudə Sübhanə Rabbiyəl Azim deyirik. Əslində Sübhanə Rabbiyəl Azimin 4 hissəsi vardır. Birincisi, Sübhanə, ey Allahım, sən bütün qüsurlardan münəzzəhsən, uzaqsan və sən mənim Rəbbimsən. Əl-Azim sözü ən möhtəşəm deməkdir. Sübhanə, mənim Rəbbim aciz deyil və ya qorxaq deyil, laqeyd deyil. O yorulmaz və yatmaz, o heç bir şeyi məqsədsiz etməz, o zülümkər və ya ədalətsiz deyil və s. deməkdir. O elə bir Rəbdir ki, mənim qayğıma qalır, böyüməyimə yardım edir, çünki o mənim Rəbbimdir. O elə bir Rəbdir ki, mənim bədənimdəki trilyonlarla hüceyrənin hər birini, onlardakı atom və molekulları idarə edir və məni sadəcə qida ilə deyil, həm də hər saniyə oksigenlə qidalandırır, mənim ruzimə kəfil olur. Odur ki, biz Rəbbi dedikdə bunu sevgi ilə deməliyik. Və mənim Rəbbim eyni zamanda Əl-Azimdir, möhtəşəmdir. Əl-Azim çox böyük olmaqla yanaşı, həm də çox güclü deməkdir. Azım sözü gücü ifadə edir. Biz rükudan qalxarkən Səmi Allahu limən həmidəh deyirik. Səmi dinlədi, Səmi Allahu, Allah dinlədi, eşitdi deməkdir. Li a ə, limən o kimsəyə ki, o kimsəni ki. Səmi Allahu limən, Allah o kəsi eşitdi ki, həmidəh, kim ki ona həmd etdi. Səmi Allahu limən həmidəh, Allah ona həmd edəni eşitdi deməkdir. Məyər Allah bütün insanları eşitmirmi? Əlbəttə eşidir. Burada vurgulanan odur ki, Allaha tərif deyənlərə xüsusi diqqət yetirilir. Əslində Allahın bizim həmdimizə, şükrümüzə heç bir ehtiyacı yoxdur. O bundan nə fayda əldə edir, nə də biz həmd etmədikdə bir şey itirmir. Həmd tamamilə bizim öz xeyrimizədir. Biz həmd etməklə şükranlıq hissimizi artırır və mükafatlar əldə edirik. Rükudan tam qalxdıqdan sonra isə deyirik, Rabbənə və ləkəl həmd, bizim Rəbbimiz, bütün təriflər sənədir. Əl-həmd, bütün təriflər və şükürlər deməkdir. Ey bizim Allahımız, bütün tərif və şükürlərimiz sənədir.
Rabbena və ləkəl həmd deyərkən biz Allahın ən mükəmməl xüsusiyyətlərini göz önündə canlandırmalıyıq. Ey Allahım, sən ən rəhimli olansan, sən güclüsən, ən yaxşı yaradıcı və qurucusan və s. Bu dərslik də bu qədər. Növbəti dərslərdə görüşənə dək. Və səlamu aleykum. Bismillah, əssəlamu aleykum və rəhmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 18b. Bu dərsimizdə biz qrammatikaya davam edəcəyik. Dərsin sonunda Quranda təxminən 24750 dəfə təkrarlanan 73 sözü öyrənmiş olacaq. Eşit, gör, düşün, de, göstər, sev və hər şeyi birlikdə et bacarıqlarını özündə birləşdirən tipi aydan da istifadə etməyi unutmayın. Bu dərsimizdə biz sizinlə ma'a sözünüzünü əvəzliklərlə birgə öyrənəcəyik. Bu sözünü Quranda 150 dəfə təkrarlanır. Ma'a ilə deməkdir. Buna ən yaxşı nümunə İnnallaha ma'as-sabirin, Allah səbr edənlərlədir ayəsidir. Öyrəndik ki, ma'a ilə deməkdir və ma'ahu onunla deməkdir. Gəlin birlikdə tərcümə edək. Ma'ahu onunla, ma'ahum onlarla, ma'akə səninlə, ma'i mənimlə, ma'akum sizinlə, ma'anə bizimlə. Bir daha təkrarlayaq. Ma'ahu onunla, ma'ahum onlarla, ma'akə səninlə, ma'i mənimlə, ma'akum sizinlə, ma'anə bizimlə. Həl sual sözüdür, dır deyir, dur, dur deməkdir. Həl və Allah sözləri həlilləh kimi oxunacaqdır. Lakin aydınlıq olsun deyə biz bu sözləri ayrılıqda oxuyacağıq. Beləliklə, Allah səninlədirmi? Həl Allahu ma'ahu? İndi isə birlikdə cavablandıraq. Həl Allahu ma'ahu? Nəam, Allahu ma'ahu. Həl Allahu ma'ahum? Nəam, Allahu ma'ahum. Həl Allahu ma'akə? Nəam, Allahu ma'i. Həl Allahu ma'akum? Nəam, Allahu ma'anə. Bəli, Allah bizimlə bərabərdir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm mağarada Əbu Bəkir radiyallahu anhu ilə birlikdə olarkən də Lə təhsən, innallaha mə'nə demişdi. Biz artıq öyrənmişik ki, Rabbuhu onun Rəbbi və Rabbuhə onun Rəbbi, minhu ondan, minhə ondan, anhu onunla, anhə onunla, mə'hu onunla, mə'hə onunla deməkdir. Bu dərslik də bu qədər. Bismillah, əssəlamu aleykum və rəhmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 19-a. 3 dəqiqəlik dərsimizdə biz sizinlə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin rükudan sonra dediyi zikri anlayaraq öyrənəcəyik. Bu dərsin sonunda biz Quranda təxminən 26250 dəfə təkrarlanan 80 sözü öyrənmiş olacaq. Bundan əvvəlki dərsimizdə Səmi Allahu limən həmidə və Rabbənə və ləkəl həmd zikirlərini öyrənmişdik. İndi isə Rabbənə və ləkəl həmdin ardınca deyə biləcəyimiz müstəhəb zikri öyrənək. Mil əs-səmavət, bu ifadə səmaları dolduran mənasını verir. Mil ə dolduran deməkdir. Əs-səmavət, səmə, səma, göy deməkdir. Səmavət isə onun cəmi, səmalar deməkdir. Və mil əl-ard, burada yenə mil ə dolduran, əl-ard yer kürəsi deməkdir. Və mil ə və dolduran, mə, nə ki vardır deməkdir. Bəynəhumə. Bəynə arasında humə onların deməkdir. Və mil əmə bəynəhumə onların arasında olan şeylərin deməkdir. Bu zikrin sözləri çox möhtəşəmdir. Muhammed Peyğəmbər sallallahu aleyhi və səlləmin həyatına baxaq. O davamlı olaraq əzab və əziyyətlə keçən bir həyat yaşamışdır. Bütün peyğəmbərlik həyatı boyunca heç zaman iki növ yeməyi bir arada yeməmişdir. Bütün bunlara əlavə olaraq da təxminən 13 il Məkkədə ittihamlara məruz qalmış və Mədinədə də müşriklərin qoşunları tərəfindən bir neçə il hücuma məruz qalmışdır. Bunları nəzərimizdə tutaraq bu zikrin sözlərindəki minnətdarlıq və təşəkkürün əzəmətinə bir baxaq. Heç bir insan Muhammed sallallahu aleyhi və səlləmin bu sözlərlə ifadə etdiyi şükrün bir hissəciyinə belə çata bilməz. Onun hərəkətləri və əməlləri dediyi sözlərdən daha da üstündür. Araşdırmalara əsasən insan sülh və qənaətbəxş həyatı görə minnətdarlıq hissi ilə dolub daşmalıdır. Təklif edilmişdir ki, minnətdarlıq hissini özümüzdə artırmaq üçün biz hər axşam bədənimizi şükranlıq mayəsi ilə doldurmağa çalışmalıyıq. Və beləcə sanki bədənimizin hər bir üzvü bu minnətdarlıq suyunda üzəcək. Bu minnətdarlıq hissinin ən ali səviyyəsidir. Və indi Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin sözlərinə yenidən qayıdaq. O səmalar, yer və onların arasında olan hər şeyi minnətdarlıq və Allahı həmd ilə doldurmaq istəyirdi. Bu tamamilə möhtəşəmdir. Və zikir sonra belə davam edir. Və mil ə dolduran, mə şiğtə, sən istədiklərin, min şeyin, hər şeydən,
bə'du, bundan sonra. Əslində zikrin sonu daha da heyrətamizdir. Səmalar və yeri xatırladıqdan sonra Muhammed sallallahu aleyhi və səlləm vurğulamaq istəyir ki, mən sənə sən bildiyin şeylər qədər həmd və şükür etmək istərdim. Bu o deməkdir ki, ey Allahım, mən yalnız səmalar və yeri bilib tanıyıram. Əgər bunlardan başqa da nələrsə varsa, onlarla da sənə şükr etmək və sənə təriflər demək istərdim. وَمِلْأَ مَا شَيْتَ مِنْ شَيْءٍ بَعْضُ Ey Rəbbim, sənə göylərin, yerin, bu ikisinin arasındakı və bundan sonra istədiyin şeylər qədər həmd olsun. Bu dərslik də bu qədər. Növbəti dərslərdə görüşənə dək və səlamu aleykum. Bismillah, əssəlamu aleykum və rahmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 19b. 3 dəqiqəlik bu dərsimizdə biz qrammatika və 26 ərəbcə dialoq öyrənəcəyik. Və dərsin sonunda Quranda təxminən 26400 dəfə təkrarlanan 82 sözü öyrənmiş olacaq. Eşit, gör, düşün, de, göstər, sev və hər şeyi birlikdə et bacarıqlarını özündə birləşdirən tipi aydan da istifadə etməyi unutmayın. Bu dərsimizdə biz sizinlə Quranda 200 dəfə təkrarlanan ində sözünüsünü əvəzliklərlə birgə öyrənəcəyik. İndə yanında, ilə və başqa mənalar verir. İndəhu onun yanında deməkdir. Gəlin birlikdə deyək. İndəhu onun yanında, indəhum onların yanında, indəkə sənin yanında, indi mənim yanımda, indəkum sizin yanınızda, indənə bizim yanımızda. Bir daha təkrar edək. İndəhu onun yanında, indəhum onların yanında, indəkə sənin yanında, indi mənim yanımda, indəkum sizin yanınızda, indənə bizim yanımızda. İndə həmçinin varı olmaq, malik olmaq mənasında da işlənir. Belə ki, indəhu onun ilə, yəni onda var mənasındadır. Və ya, indəhu qələm, qələm onunladır, yəni onun qələmi var deməkdir. İndi isə gəlin tərcümə edək. İndəhu onun varıdır, indəhum onların varıdır, indəkə sənin varındır, indi mənim varımdır, indəkum sizin varınızdır, indənə bizim varımızdır. Bir daha təkrar edək. İndəhu onun varıdır, indəhum onların varıdır, indəkə sənin varındır, indi mənim varımdır, indəkum sizin varınızdır, indənə bizim varımızdır. İndi isə belə deyirəm. Kəm ində, nə qədər var? Burada kəm, nə qədər sual sözüdür. Məsələn, nə qədər pulum var? Mənim heç bir şeyim yoxdur. Mə indi şey. Beləliklə, indəkə sənin varındırmı demək olur. İndi isə gəlin qələm sözünü cümlədə işlədək. Həl indəhu qələm, onun qələmi varmı? Nəam, indəhu qələm, bəli, onun qələmi var. Gəlin birlikdə cavablayaq. Həl indəhu qələm, nəam, indəhu qələm. Həl indəkum qələm, nəam, indəhum qələm. Həl indəkə qələm, nəam, indi qələm. Həl indəkum qələm, nəam, indənə qələm. Mən indəkə, sənin kimin var? Yəni, yanında kim var deməkdir. Cavab olaraq deyə bilərik ki, indi sadiqi, dostum mənimlədir, dostum yanımdadır. Mə indəkə, sənin nəyin var? İndi qələm, mənim qələmim var. Həl indəkə riyal, sənin riyalın var? Mə indi riyal, mənim heç bir riyalım yoxdur. Kəm indəkə riyal, nə qədər riyalım var? Mə indi şey, mənim heç bir şeyim yoxdur və s. Yeri gəlmişkən biz artıq öyrənmişik ki, Rabbuhu onun Rəbbi və Rabbuhə onun Rəbbi. Minhu ondan, minhə ondan, anhu onunla, anhə onunla, məhu onunla, məhə onunla, indəhu onun varıdır, indəhə onun varıdır deməkdir. Bugünlük də bu qədər. Vəssəlamu aleykum. Bismillah, əssəlamu aleykum və rahmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 20A. Bugünkü dərsimizdə sizinlə səcdə zikrini öyrənəcəyik. Və dərsin sonunda Quranda təxminən 26500 dəfə təkrarlanan 84 sözü öyrənmiş olacaq. Səcdə gücdən düşmə, əyilmə deməkdir. Biz səcdədə Subhana Rabbiyal A'la deyirik. Subhana Rabbi, mənim Rəbbim bütün nöqsanlardan uzaqdır deməkdir. Növbəti söz Əl-A'la. Bildiyimiz kimi ərəbcədə kəbir böyük, əkbər daha böyük, Əl-əkbər ən böyük deməkdir. Sağir kiçik, əsğar daha kiçik, Əl-əsğar ən kiçik deməkdir. Kəthir çox, əkthər daha çox, Əl-əkthər ən çox deməkdir.
Və bunun kimi də aliyyun uca, ələ daha uca, əl-ələ isə ən uca deməkdir. Və bu zikrin 4 hissəsi var. Allahım, sən bütün nöqsanlardan uzaqsan, sən Rəbsən, sən mənim Rəbbimsən, sən hər şeydən ucasan. Mən bədənimin ən şərəfli hissəsi olan alnımı və burnumu səcdəyə qoyaraq bu dünyada ən aşağı vəziyyətə gəlirəm. Və mən sənin qulunam və sən də mənim Rəbbimsən. Mənim Rəbbim öz taxtında ən ucadır. Subhana Rabbiyəl ələ zikrini həyatınıza tətbiq edin. Ey Allahım, həyatımın hər imtihanını qəbul etməkdə və sənə heç bir zaman şikayət etməməkdə mənə yardım et deyərək Allaha sığının. Bu səbəbdən də biz heç vaxt bu niyə mənim başıma gəldi deməməliyik. Allah bütün nöqsan sifətlərdən uzaqdır. Bəs mən doğrudan da Allahın bütün əmrlərinin, onun yaratdıqlarının və mənim keçdiyim imtihanların mükəmməl olduğunu hesab edirəmmi? Gəlin indi sadəcə bir aspektə toxunaq və neçə dəfə rəngimiz, burnumuz, simamız, fiziki quruluşumuz, ailəmiz, havamız, ölkəmiz, işimiz və s. haqqında şikayət etdiyimizə baxaq. Və gəlin planlaşdıraq. Allah nə edərsə mükəmməl edər. Bizim yaşadığımız imtihanlar bizim gücümüzün yetdiyi qədərdir. Biz Allaha dua edərək yalvarmalıyıq ki, Allah bizim hazırki vəziyyətimizi daha yaxşısı ilə əvəz etsin. Və ən əsası, özünüzü qarşı şikayət etməyin. Bu, pozitiv baxışdır. Müasir araşdırmalara görə, insanda müvəffəqiyyət üçün lazım olan ən əsas keyfiyyət pozitiv baxışdır. Rükü və səcdə zikirlərindən ala biləcəyimiz pozitiv baxış, başqa şeylərdən əldə edəcəyinizdən daha çox müvəffəqiyyətinizə səbəb olacaq. Bir şeyə üzüldüyünüzdə də Allahı daha çox zikr edin. Bu, həqiqətən də ən mükəmməl həll yoludur. Bu dərslik də bu qədər. Bismillah, əssəlamu aleykum və rəhmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 20b. Bugünkü dərsimizdə biz sizinlə bundan əvvəlki dərslərdə öyrəndiyimiz söz önlərini təkrar edəcəyik. Və dərsimizin sonunda Quranda təxminən 26500 dəfə təkrarlanan 84 sözü öyrənmiş olacaq. Biz bugünə kimi artıq 700 söz önü öyrənmişik və bu söz önləri Quranda təxminən 9000 dəfə təkrarlanır. Və onlar ya təklikdə və yaxud da əvəzliklərlə birlikdə işlənirlər. Gəlin bu söz önlərini mənaları ilə birlikdə xatırlayaq. Li üçün deməkdir. Əlhəmdülillah sözü nümunəmizdir. Min dandəm mənasını verir. Nümunə isə əuzu billahi minəş şeytanir racim idi. An söz önüsü də dandəm mənasını verir. Nümunə radiyallahu anh. Bi ilə və dadə mənasını verir. Nümunəmiz isə bismillah idi. Fi dadə mənasını verir. Nümunə fi səbilillah. Alə üzərinə deməkdir. Nümunə isə əssəlamu aleykum. İlə, aə, yayə mənasını verir. Nümunə isə iləyhi raciun idi. Çox gözəl. Bu söz önlərlə bağlı bir məsələni də qeyd edək. Bunu bilmək lazımdır ki, söz önləri fərqli dillərdə fərqli şəkildə istifadə oluna bilirlər. Məsələn, ərəbcədə biz əməntu billahi deyirik və ingiliscədə bu I believed in Allah şəklindədir. Azərbaycan dilində isə bu, mən Allaha iman etdim olacaq. Bir söz önüsü ilə və ya dadə mənasını verdiyini öyrənmişdik. Bu nümunənin Azərbaycan dilinə tərcüməsində isə bir söz önüsü a şəkilçisi halına çevrilir. Və bu şəkilçi ingilis dilindəki in ilə eyni mənanı da vermir. Beləliklə, ingiliscədə in, Azərbaycancada a, ərəbcədə isə bir söz önüsü istifadə olunur. Beləcə, bu şəkildə söz önləri fərqli dillərdə fərqli şəkildə işlənə bilirlər. Bu dərslik də bu qədər. Növbəti dərsdə görüşənə dək. Vəssəlamu aleykum.